Efsanevi futbolcu Diego Armando Maradona'nın ölüm səbəbi məlum olub. Big Az Xəbərlər Koma istinadən xəbər verir ki, Maradona'ya edilən yarılma müayinəsinin ilkin hesabatında onun xroniki ürək çatışmamazlığı səbəbindən kəskin ağciyar ödemindən yuxuda olarkən öldüyü bildirilib. Yarılmanın yekun nəticəsi Maradona'nın bədənində hər hansı bir maddənin olub-olmadığını müəyyən edən toksoloji və histopoloji testlərdən sonra dəqiqləşəcək. Qeyd edək ki, Argentina hökuməti Diego Armando Maradona'nın ölümü ilə əlaqədar ölkədə 3 günlük matəm elan edib.